Tevhid nedir? Üç kisim. Tevhid rububiyye, rububiyye tevhidi, tevhidul uluhiyye, uluhiyye tevhidi ve tevhidul esma ve sifat. Esma ve sifat tevhid necə ki, yani Kur'an'ı oxumaqdan, Peygamberimizin kelamları oxumaqdan çıxan nədir? Ən böyük fayda. Bax, rububiyye tevhid nə deməkdi? Yaradan, ruzu verən. Rububiyyət tövhidi bu deməkdir, qısa mənası. Allah Taala feillərində onun şəriki yoxdur. Yəni, yaradan, ruzu verən, kainatı idarə edən. Yəni, bunu Allahdan başqasına kim nisbət edərsə, rububiyyətdə Allaha şərik qoşar. Tövhid-i uluhiyyə nə deməkdir? İfradullahi bil-ibədə. İbadətdə Allahı təkləmə. Yəni, ibadətdə Allahın şəriki yoxdur. Buna uluhiyyə tövhidə deyil, bir də ibadət tövhidədir. Nəyə görə? Çünki ruzi, şəfa, bu şeylər ancaq Allahdan istənilməlidir. Çünki bu özü ibadətdir, dua ibadətdir. İbadət də ancaq kimə sərf edilər? Uca Allaha sərf edilər. Məkkə müşrikləri bəyən Allahı inkar edirdilər? Yox. Kim desə ki, Məkkə müşrikləri Allahı inkar etdiyinə görə kafir oldular, yalan deyir o. Demirdilər, Allah yoxdur. Deyirlər, Allah var. Bizi yaradan Allah. Amma nə etmək, bizim Allahın aramızda şəriklərimiz var. Neydi o vasitə? Şərik, bütlər. O bütlərdə, o daş deyildi ki. Salih insan dünyasını dəyişib, onun üçün nəsə bir şey dikmişlər, deyirlər ki, bunun içərisində salih ruh təmsil, salih ruh təmsil edib, o bizi Allaha yaxınlaşdırır. Bu mümkünümüzdə nə var? Sonra gəlir tevhidil əsmai və sifət, Allahın adları və sifətləri tevhidi. Leysə kəmitli şey, və huvas səmiyyul basir. Allahın misli, bənzəri, bərabəri yoxdur, o eşidəndir, görəndir. Və huvas səmiyyul basir. Allah da nəyi özünə nisbət edibsə, sifətlərdən onu qəbul edirik, nəyi özündən uzaqlaşdırıbsa biz onu qəbul etmirik. Subhanallah.